Aziz. Yine daha iyi düştür. O zadı kestim. O zadı. Bəli. O xışıltı gene de gelir. Onu bağla. Ha kesildi. Kesildi. Biz xiyabandan getirdiler Ha. zaten. Salamlar, saygılar aziz Azerbaycanımız, aziz milletimiz ve dünyaya səpələnmiş kahraman oğullarımız ki, İran hakimiyyətinin zulmündən kaçıblar ve ürəkləri vətən eşqiyle çırpınır. Ve salamlar Urmumuza, Qarabağımıza, yaralı yeri olan vətənimizə, parça-parça olunmuş elimizə, dilimizə. Bugünləri hər gün elə ayı düşdürülən hər həftənin bu günü danışdığımız mübahisənin ardını sizə danışacağıq. Amma bugünləri yeni bir konu ilə sizin xidmətinizdəyik. Bu konu elə ayı düşdürülən bahəm bəhs edirdik. Necə xilqətin yaranmağı, bəşəriyyətin vücuda gəlməyi və bəşəriyyətin baxışı dünyada bu kainata elə ay düşdür Sədrül Əşrafi elimizin, dilimizin aksaqqalı olan və özünün dəstxətti olan bu hərəkətdə bizim hamımızın böyücü olan şəxsiyyətimizdən danışacağıq. Ay düşdür, xoş gəlibsən, səfa gətiribsən, buyurun, söz sizindir. Mən de aziz dostum ağayı Ali Süleymanı size selam arz edirəm. Xanımlar ve ağalara selam arz edirəm. Bəli, arz edeyim xidmətinizə ki, söhbət eti olurdu. Buradan başladık ki, Max Planck bir kitabı var, Elmə Hara Gedir. Orada bir gözəl sözü var ki, mən çox cavanlığımda oxumuşam ama elə səy eləmişəm, zihnimi onunla ayaqlandıram. O da budur ki, deyir, elm düz təbəqə bətdiqdan başlanar. Orada ki, mən eləyə bildim, hər məsələnin moridində təhqiq edirəm, onun yerini, nə cür vücuda gəlməsini, şəraitində nə vaxtda vücuda gəlib onları anlayan, bilərəm ki, fərz buyurun, bəşəriyyət niyə bu günəcan 6 milyon ildir bəşər vücuda gəlib, uzun müddətin təqribən 5 milyon, yəni 12 min il qabağacan mağaralarda yaşırmış. Şikar elirmiş insan heyvanat kimi. Tövlid eləyənmirdi özü. 12 min il qabaq xanımlar məxsusən kişi gedirdi şikara, bala-bala eləyə bildilər əkələ. Zat bala-bala kətçiliyə yol açıldı. İnsan eləyə bildi tövlid eləyir. O usturə əslində ki, təqribən 6 milyon il ilə uzunluğu çəkibdi. İndi 12 min il o qədər bir dəy, onun içində heç də. Orada mağaralarda insan ot əvvəl düşürdü. Onları götürdü, gətirirdi. Şikarların ondan kabab elirdi, yiyirdi. Bala-bala bəzən ot getirdi, qalırdı. Bala-bala örgəşçi nəcür otu tolid eləsin. Yəni, daşları yona, daşlarla təxtəni yona, təxtəni masaj verə, o yandıra bilə, o buradələri, o bala-bala doğranmış, qətdənilmiş ağaçları. O, bəşərin ən böyük kəşfiymiş bugünəcə. Hər nə qədər otun dərəcəsi gedir yuxarıya, elə təmədün gedir yuxarıya. Yəni, mən oradakı mağarada yaşıram,
Bala-bala lap soralarında ki eləyə bildim daşları yonan bir-birinə, çaxmaq daşının o birisi daşları, bala-bala eləyə bildim səxsi düzəldən. Səxsi düzəldəndə nə oldu? Mən o otun üstündə eləyə bildim abquş pişirəm, fəqət kabab eləyib yemiyəm. Səxsi düzəlmək mərhələsi bir böyük mərhələ idi bəşərin tarixində. Çətçılığa yetişəndə orada mağarada otların dövrəsinə insanlar dolanırdılar, bir haləti irfani və özündən çıxmaq əl verirdi. O mərhələdə bir dana da böyük mühüm kəşf oldu ki, bunu mən tarixi ulumi Pierre Rousseau-da oxumuşam. O nə mənədir? Cadugərlik qeyr az mit, mitoloji və mitlərə, üstürələrə inanmaqdır. Dünyanı tozu eləmək mit ilə, mitoloji ilə eləyə bilirdi. Ayrı yolu yoxdur, ayrı imkanı yoxdur. O vəsilələr ki, bunun ondan yaşır və ot və o vəsilələr ki, ota bağlıdırlar o vəsilələrdə, o mənim düşünəcəyimin mərzini təyin edir. Ay düşdür, bir dənə bəhs vardı ki, əgər cadugərlərdən nəticə almasaydı insan, niyə müraciət edirdi ona? Xeyr, icazə buyurun. Mitlərin qırağında bəşər orada elə mağaralarda mütəvəccüh cadu olur. Cadu nə mənədir? Bunu o tarixi ülumi Pierre Rousseau-da əvvəl dəfə üstünü açıb. Deyib, elm cadudan törənibdir. Niyə? Çünki caduda əsər və müəssirin rabitəyi müstəqimini bəşər qanır. Vələ onun ki, cadu ilə bir vird oxur, deyir, düzələsən. Bunu iş halın düzələr. Təvəccə eləsiniz. Üstürədə, mitdə əsər məsir yoxdur. Dərhal ki, caduda əsər məsir var. Əsər məsirə fikirləmək, elmə fikirləməyə yaxınlaşmaqdır. O dəlilə o kitabda deyir ki, cadu elmin dədəsidir, anasıdır, fərq eləməz. Yo, ondan törənibdir. Mağaradan ənir çətçılıqda ki, eləyə bilir özü heyvanları əhl eləyə, tolid eləyə, səxsi qablarda qəza pişirə, özü tolid eləyə arpa, sonra buğdanı və obisləri burdan bəşər keçir. Göyə baxır, ağzı açıla qalır, irfan, bir no irfan iki çətçılığla bu dəfə nə mağarada yaşamağını. Orada ağaçları yığır, kəsir, yaxca hərarət doldur, bala-bala misi tapa bilir ki, 400 dərəcədə əriyər. Ondan sonra da məfrağı tapır. Da daşla yerə şuxum vurmurdu. Bu dəfə misdən düzəldir, məfrəqdən ki, möhrəm raxda düzəldir. Ta gəlir, yetişir şəhrçılığa. Dövlət yaradır, özündən dif eləməyə və yazıya mütəvəssil olur. Sumerdə olublar bunlar hamısı da. Çərxi tapır, ərəbanı düzəldir, yük, ağır yükləri daşımağa görə. Bu mərhələdə din vücuda gəlir. Minta nə cür din? Qovmi dinlər. Hər qovmun öz dini. Ki, o din həm irfan ilə, həm üstürə ilə qarışıqdır. Siz Toratı açın, baxın, qovmi dindir da, Yahuduların dinidir fəqət. Ki, ana tərəfindən Yahudu olasan ki, Yahudu ola biləsən. Zərtüştülük da Xumeyni gəlməmişdən qabaq ki, indi bir iddə
müsəlmanlar əksül əməldə zərtüşdə olublar ki, Ariya bazlıqdır, İranın peyqəmbəridir. Zərtüşdüqda ki, həm dədə, həm nənə tərəfindən zərtüşdə olasan. Bir tərəfdən istəyəsən, olmayasan, zərtüşdə olanmazdın. Mənim bir Montpellier'de olan da bir dostum var idi. Lap henüz inqilaba qalırdı bir il. O bir müsəlman qızından aşın oldu istirdi evlənə. Zərtüşdülər rəsmən dedilər ki, tər də olasan. Zərtüşdülük yol verməzlər bilər. Arvadın hətmən zərtüşdü olur. İstədim bu öz təcrübəmdir elə. Görmüşüm. Hər halda din bəs şəhrlikda bir növ qanuni ictimaidir. Xəlqi bir-birinə nəcüz yaşasınla. O mərhələdə də çox mütərəqqiymiş. Dinlərin içində 5 dana din və o dinlərdən törənən dinlər ya məzhəblər, dinin şaxələrinə məzhəb deyərlər. Onlar etiqadi dindirlər. O birisi dinlərdən, qovmi dinlərdən yaxşıdırlar. Niyə? Ona görə ki, din etiqadı olanda çoxlu bəşərləri bir-birinə yaxınladır. Düşdü. O dinlər 5 danadırlar. Əvvəli Budaydı. Budanın dini, əlbəttə Budanın dinində Allah yoxdur. Amma dindir. Buda deyir, o adam ki, bir qayıqla bir çaydan geçib, haqqı yoxdur. Həmişə o qayığı çiynində yühliyə ki, mənə bir çaydan geçməkdə kömək eləmişsən. Mənim sözlərim də o qayıq kimindir. Mən ölürəm, məni unut, yaddan çıxat, öz içimə bax, buda olacaqsın. Allahlardan heç intizarız olmaz. Tənha öz ruhuza, qollarıza təkir eləyin. Və beyninizə. Təbən o vaxt beyni ürək bilirdilər, beyninizə təbən. Çox təşəkkür. Dəqiq suazadızdan təzəkkürüzdən. Sonra mitraizm idi. Ki, İran tariqi ilə getdi, Rumun rəsmi dini idi Məsihiyyətdən qabaq. Onun da mərasimi giriblə Məsihiyyətin içinə. O İşai Rəbbani ki, çörəklə şərab verərlər, bu mitraizmdən gəlmədi. Özləri də bilirlər. Bir Belçikli bir mitraizm adında kitab yazdı. Orada elə bulağa tozik verir. Yo. Bir seri də ərz edeyim ki, ondan sonra manevi məsihiyyət. O da yahudiyyəti bir-birinə vırmağa görə polis rəsul deyir ki, ona görə ki, yahudluqdan ayrı, yahudluqda deyiblər, Tovratda gəlib ki, hər kəs 8-ci əvvəl həftə Allahın içindir, 8-ci gün hər oğlan uşağı xətnə olmasa, məndən qırılar, Allah deyir. Yəni da yahudu deyir. Hər yahudu uşağı 8-ci gün xətnə olar. İstisnasız. Ki, Allah Tovratda İbrahimə deyir xətnə elə, özüvi İshaqı 8 İshaqa görə 8-ci gündə xətnə elə. Və hər kəs də yahudi o cür olur. Polis rəsul ona görə ki, məsihilər yahudulardan ayrı, onlar şənbə günü tətil edirlər. Deyir, yox, şənbə günü tətil eləməyin, yeç şənbə günü tətil olsun. Və biz xətnəyə mənəvi olmuşuq, lazım deyil xətnə eləyəsiz. Yəni, bir məsihi özün xətnə eləməməqla yahudiyyətdən qırılır. Çox zərif. Zatı bunu mən İncil Toratı da Quran kimin, Zərtüşdü kitablar kimin oxumuşam. Dəqiqdə biraz oxumuşam. Bəzi müəllimlərlə
bəzilərində var mıdır, bəzilərində yox mudur, zərtüştülükdə yox mudur. Amma sipahi olanda bir alim yahudi var idi. Orada ki, mən Kəbutər Abad İsfahanda sipahi tərviz idim. Ziraət adı Səidiyan idi. Mən o yanından əvvəl fikirlədim, bəy ermənidir. Dedim, ha, səni dedi o, mən yahudiyəm. Sonra ki, gördü ki, mən elmə rağibəm. Mən işqallığımın çoxunu ondan Tovrata görə rəf eləmişəm. Bəli. Yox, hər halda o zatdır, vəsələ. Ondan sonra maneviyyətdir məsihiyyətdən sonra. Mani tənha dindir ki, onda təzaddı yoxdur. Yəni, mənə? Yəni, Allah hər dində xeyrin mənbəyidir. Bu şər hardan törənib? İslamda da elə yahuduluqdan zat deyir, şeytan Allaha dedi ki, mən Adəmə səcdə eləmərəmə tərd elədik. Dərhal ki, maneviyyətdə bir xeyr dünyası var, bir şərri dünyası var. Xeyr dünyası nurdur, şərri dünyası qaranlıqdır. Biz bu ikisinin bir-birinə qarışığında yaşırıq indi. Şərzə həmlə gətirib xeyrə. Bəli. İşıqlı ilə qaranlıq. Bəli. Maddə ilə məna. Bu cür qoyur bir-birin qabağını. Maneviyyətdə odur ki, bu təzadlı yoxdur. O bir ayrı dünyadır, bu bir ayrı dünyadır. Bəli. Ondan sonra İslamdır. Axir mincisi. Ki bu da etiqadi dindir, bunlar hamısı. Maneviyyət. Biz tühlər maneviyyətə mədyunuq. Niyə? İmperatori Uyğur manevi oldu. Bu quqaan. Türkün dili bir şifahi dildən təbdil oldu bir kitabət dilinə. Altı dilə maninin asarın Uyğurlar tərcümə elədilər. Yəni, altı dənə dili örgəşdilər. Siniyə, ərz edeyim, elə Pəhləviyə filan, bir də əsəri Pəhləvidir. Hamısı Suryani dilində yazılıb. Manəvi zatdır. Mesela, Arami dilin bir şaxəsidir. Məsih zamanında. Onlara zadələrdə Türk dili bir fəlsəfi, dini, tovzihi dilə təbdil oldu. O dillərdən də Hindidən aldı, Çindən aldı, hamısından aldı. Bu bir mükəmməl dindir. Mükəmməl dil oldu. Odur ki, bunu mən həmişə demişəm ki, bir danışığım da vardı. Televizyonu mihəndəki pənşəmbələr danışaram. Ədayı, deyni bəmani. Maniyə öz tühlüğümüzdə deynimizə əda eləyək. Sənə kişi mədyunudur. Mani özü də deyir, mən tənha peyqəmbəri basavadı tarixəm. Çün ondan qabaqçı peyqəmbərlər, əz cümlə İsa Məsih. Savadda o cür yoxudur. Peyqəmbər İslamda ümmilik iddiası eləyibdir. Bəli. Və Mani 6 dənə əsərindən hamısını özü yazıbdır. Yox, hər halda. Onun Allaha etiqadına mənə daha düşdür. O Allahı nur bülür, xeyr bülür, həqiqət bülür, yalan bülmür, qaranlıq bülmür, maddə bülmür, mənayı sirri bülür. Yaxçılıq bülür, gözəllik bülür. Tamam bu yaxçı zatlar Allaha mənsub olur, pis zatlar da şər Allahına mənsub olur. Bəli, bəli. Bəli. Axır mincisi də ki, hamısından kamildir. Tün hamısından sonra gəlib. İslamdır və tün Peyqəmbər İslamda 15 il xanımısının ticarət xanasında işləyib,
Peygamberin zihni bir ticareti zihnidir. Tacir zihni taadülde olar. Hezyan demez. Siz ahkam-ı cezai Zertüşti ve Torat-ı mütale eliyende görürsünüz ki tenasüb yoktur. Elə məsihiyyətin özündə də cadugəri yandırırlar. Bəli. Zərtüştülükdə də sən İslamda əqlidir. Hər zada açsan ota, ot süzvü mütəhəratdır, külüb haddir. Hey, itin də nəcisini açsan ki, lap nəcisinin nəcisidir. Ora külüb haddir. Dərhal ki, dini Zərtüştdə sizi Otu alud eləməyə görə edama məhkum olasın. Tənasib yoxdur. Ya yəhudluqda deyir, əgər bir qız bir nəfərlə namizəd oldu, getdi bir ayrı kişi ilə təmas tutdu, onu çıxardın şəhərdən eşikdə səngisar edin. Elə bir Həzrət Musa zamanında haxam varmış. Əgər haxamın qızı olsa, tün dədəsinin ablısını aparıb diri-diri yandırın biləsin. Görürsünüz, tənasib yoxdur cürmünə mücazatda. Dərhal ki, Peyqəmbər tacir olduqda, kolli nəfsim bema kəsəbət rəhinə, hər insan o şey özünə məsuldur, nə dədənə nəsinə, nə uşaqlarına. Bəli. Görürsünüz, kəsəbət də kəsb eləmək. Tövbe ilə günahın arasında bir təvazun yaradıb. O cürdür. Deyir ki, insan, hər insan eləyə bilər, vəl əsr innəl insanə ləfi xusr. İnsan iştibah eləyə bilər. Yəni, bu iştibahı cobran eləməcə də yol qoyubdur. O cürdür. Yox, bətər qaçaq yolu qoyub. Hər kəs müsəlman olsaydı, muafıdır. Misal, Peyğəmbərin əmisini öldürən bir nəfər bərdəyi nizamıdır, adı Vəhşidir elə. Neyzəni vurdu, böğründən öldürdü. Peyğəmbər neçə nəfəri vacibül qətlə elam eləmişdi, biri də elə Vəhşidir. Hər kəs harda tutsa öldürür. Vəhşi istirdi qaça Yəmənə. Bir dostu var idi. Getdi onun yanına. O dedi ki, bunun işi tutub Yəmənə də getsən gələcəklə. Orada sonra hava. Bunun əlindən qaçanmasın. Deyir, neyniyim? Dedi, üzvü bağla ki, tanımasınla Vəhşi sən vuralı öldürəllə biləvi. Müsəlman ol. Bir duvarın dalısında gizləndi. Peyğəmbər keçəndə özünün atda ayaqlarına dedi, Əşhədə la ilə illallah, Məhəmmədə Rəsulullah. Peyğəmbər huşu ilə tanıdı. Dedi, sən vəhşisən? Dedi, hə. Dedi, səni bəhşlirəm, da öldürənmərəm biləvi. Prinsip əhlidir. Mallaların tayidə əyri. Yox, mallar. Uşağı da öldürələ. Dedi, get bir yerə ki, mən səni heç vaxt görməyim. Mən əmimin qatilin gözümün qabağında görənmərəm. Elə bir nümunəsin istədim deyən biləsən. Ya bir ayrısı var idi, katibanı Qurandan idi Mədinədə. Sonra gəldi, dedi babam, ayələri mən dəyişirdim, bəzən mütəvəccə olmurdu. Zat şiələr, müsəlmanlar da deyiblər ki, o fəzada vəhi var idi, o da tuta bilirmiş bəzisi. Bu cür tozih ediblər. Peyğəmbər onu da vacibül qətl eləmişmiş. Amma çün Məkkəni Osman ki, Bəni Üməyyədən idi, təslim eləmişdi. Qaçmışdı Osmanın evində gizlənmişdi. Peyğəmbər demişdi, hər kəs arda tutsa öldürsün biləsin. Yəni, keçmirdi biləsin. Çox böyük zərbə vurmuşdu Peyğəmbər. İslama və Peyğəmbər. Osman Peyğəmbər məsciddə idi, bunu gətirdi, dedi, ya Rəsulullah, müsəlman olub, mənim də süt qardaşımdır, bunu bəhəşlə. Peyğəmbər, o da dedi, Əşhədə la ilə illallah, Məhəmmədən Rəsulullah, Peyğəmbər hirsindən 10 dəqiqə başını saldı aşağıya. Heç zat demədi. Dedi, bəhəşlədim, get.
Gedəndən sonra dedi sizin içinizdə bir qeyrətli yoxdu bunu reydi öldürəydi. Dedilər ya Rasulullah bir işarə eləyin. Dedi peyğəmbərlər qaş göz eləməz. Qəlbə əşlədi. Duldu. Və qaçaq yolunu qoymuş. Əqilli adamdır üçün. Əqilli adamıdır. Tacirdir. Arvadına mədyundur. Hər ondan da getək. Bu beş din də zatdır. Etiqadı dinlərdir, dinin təqamıdır. Beş dənə təmədlündə fəlsəfə vücuda gəlib ki, onların dördü sünnət əsrindədirlər. Biri modern əsrindədir. Yəni, Urupada. Dekartıdan başlanır. O beş dənə təmədlün naqiz surətdə Çindir. Kamil surətdə Hindidir, Yunandır, İslamdır. Və Urupay modern. Kamil surətdə niyə deyirəm? Fəlsəfəni neçə cür bölmək olar? Dünya görüşünə görə ki, dünya nə cürdür, biz həqiqəti nə cür bilə bilirik? Üç şöbəyə bölünür. Biri idealistlərdirlər ki, deyirlər bir Allah var, mintaha xalikdir. Ona istidlalı surətdə istidlallahı sabit eləyələr. İbn Sina 200 səfə şəfada vacibül vücuda mətləb yazır. İkinci dəstə filosoflar hansıdır? Materialistlərdirlər. Deyirlər Allah lazımdır. Aləm, maddə əzəldən varmış, əbədədən də olar. Əsli bəqay maddə və enerjiyə görəndə bu gün elm sabit edir ki, maddə aradan gedənməz. Bir yer yoxdur gedə. Hələ gəsə bu fəzadadır. Fəqət surət əvəz edir. Bəli. Enerji. Dəqiqən. Üçüncü dəstə nə mənadır ki, bunlar da bətər qəbiləşiblər indi ədəmi qətiyyət Heisenbergdən bu ələ, mekanik kuantikdən bu ələ, 1926-dan bu ələ, şəqqaq və laədri filosoflardır. Bülmürəm və bülmürük və bülməyəcək. Bu həqiqəti mütləq ki, İdealistlər iddia edirlər Allah dedi. Bunların nümunəsi İslam aləmində iki dənə böyük filosofdur. Biri çox qənaətlə yaşayan, sürəklə yaşayan, elə pəni sürəklə yaşayan bəq oğlu məruf, böyük ərəb filosofu Əbül-Əlay Mərridi Suriyyədə. Evlənmədi, verdi qəbrinin üstündə də yazdılar, haza cənahu bi əbi və ma cənəyti əla əhədin. Bu odur ki, dədəsi, nənəni müqəssir bilmir. Deyir, nənə qərizə iləndi. Dədəsi buna cinayət elədi, bunu yaratdı, vücuda gətdi. Bu öldü, heç kəsə cinayət eləmədi. Yəni, evlənmədi. O deyir ki, bizim zamanımızın əhli iki dəstədirlər. Bir dəstəsi olar ki, əqlləyə var, dinləyə yoxdur. Olar ki, dinləyə var, əqlləyə yoxdur. Bu tutduqda dörd dənə dini də qatıb bir-birinə. Zərtüştünü, Məsihini, İslamı və Yahudiliyi öz zamanında. Deyir, təəccübüm kəsradəndir. Ki, bir bütçə istat eşitməz Məsih. Və Məryəm ona niyə ayış elir? Təəccübüm kəsradan, yəni Əmr Şirəvandandır. Ki özünü inək südü ilə yuğur, dediğim kimi, nəcis olanda siz su vursa su nəcis olar. Gəl inək südü ilə, öz ərkək inək südü ilə yuğurla. Toprak vırla, sonra su vırla. Erkəyin sütü olar, ay düşdür. Bəli? Erkəcin sütü olar. Erkək inəyin sütü. Onun işəmanı bağışlayın. Erkək inəyin südüyü. Südüyü, hə. Yox, südüyü. Erkək inəyin südüyü, yəni
idrarı ilə idrarı bildim. Bəli, ondan yuvala, ondan sonra təəccübüm kəsradandır ki, özü erkək inəyin südü ilə yuğur, gəmiz deyərlər, zərtüşlülüqdür. Təəccübüm qeysərdəndir ki, o mücəssəmə ki, heysad eşitmir, onunla yalvarır, İsa Məsihinkinə, Məryəminkinə. O yəhudulardandır ki, otun qurbanlıq heyvanın otunu elə şöylə çəkdirirlər ki, Yahvənin burnuna göydə yetişə və o səfehlər ki, uzaq yoldan gəlirlər, bir daş, başlarını qırxırlar ki, bir daş öpərlər Məkkədə. Dörd dənə dinə də bu cür. Amma Nasir Xusrov gedib orada yazıb, Hələbin əhli buna aşiq idilər, çün iki dəfə qoşun təhdilər ki, Hələbi yıxala, bunun ehtiramına Hələbi bağışlardılar. Nasir Xusrov. Əbul Əlay Mərdinin ehtiramı. Nasir Xusrov gedib, tüm mütəssib müsəlmandır, deyir qapısı açıqdır, hamı hərzat gətirir, hamı gedir orada yillə aclar, özü də bir tiçət sürə, amma gedib görmür bilərsin. Əbul Əlay. Tüm bu sözləri oxumuşdu bilərsin mən. Yo, ondan sonra da Ömər Xəyyamın Nişaburudur. Mən bu farsı şehrini oxuram, tərcüm eləyəm. Qovmi mütəfəkkirənd əndər rəh din. Bir iddət din yolunda fikir elirlər. Yəni fəqihlər, mütəkəllimlər, dərvişlər. Qur'anı təfsir irfan elirlər. Zəmi be gəman fətadı dər rəh yəqin. Bir iddətə Fiçerləbəsi yəqinə yetişiblər, materialistlərlə idealist filosoflar. Nagah monadiyi dər ayət zəkəmin. Birdən birə bir nəfər kəmindən çıxar, yəni xəyyam özü. Keybi xəbəran, rah nə anəstu nəyin. Yol nə feyləsufların yoludur ki, materialist idealistdirlər, nə də dinə etiqad olanları. Yek ləhzə deləm zəel məhrum nəşub. Elmi də o qətiyyətə yetişmir. Bir ləhzə ürəyim elmidən məhrum qalmadı. 80 il ömrü eləyib, bunu 72 illiyində deyibdi. Kəm mandızı əsrar ki, məlum nəşud. Öz zamanıma can, nə mənəni ki, özgələr bilirdilər, Ömər Xəyyam bilirdi onları. Doğudan da o cürüdü. Amma bununla belə, 72 sal fikr kərdəm şəb o ruz, gecə gündüz 72 il fikirlərdim, məlumam şod ki, heç məlum nəşod. Heç da qətiyyətinə mən yetişəm mən. Bu da müntaha Xəyyam Əbul Əlanın əksinə deyic xoşbaş. Qüyən behəşt və hur və hur və in xoş. گویان کسان بهشت با هور خوش است. من میگویم که آب انگور خوش است. دیدیله بهشت هور به رزخلا بلزه. شراب. من دیدم که شراب یخت راخته. این نقد بگیر و دست از آن نسیه بدار. او نسیه ده. بو نقده توت او نسیه دن. کاواز دهول شنیدن از دور خوش است. با عدر فیلسوف ده. Pəs, biz 5, bu 4 dana Urupay modernində fəlsəfə modern vücuda gəldi. Burada mən bölmüşəm bunu, mən ustadlarımdan Profesor Guso, Profesor Marcel Mazvayə və İrandakı ustadlarım ki, var idilər, hamısına təşəkkür edirəm, bunları mən onlardan Əllamə-i Təbatəbayı ola Əzim Doktor Möhsün Əşrud ola, daim Amizə Cavad Sultanı Qurray ola, əsaləti mahiyyətidir, əsaləti vücudunun fəlsəfə bir bölümdən də vücudi mahiyyətiyə bölünər. Ömər Xəyyamdır, Əlkəndidir, mənim daim Dəvanidir, mənim daim Cavad Sultanı Qurray, bunlar
əsaləti mahiyyətidir. Bir dəstədə də əksəriyyət Farabi, İbn Sina zat Molla Sədra əsaləti vücududur. Bu da bir bəhsidir. Ərz edeyim ki, bu zatda, fəlsəfədə dörd şaxə var. Biri dünya görüşü nədirdir? İdealistdir, materialistdir, şaqqaqdır. İkincisi nə mənədir fəlsəfədə? Məntiqdir. Ərəstunun məntiqinə etiqadı var. Məntiqi dialektiki Hegelə etiqadı var. Ya Bertrand Russell'in elmi məntiqinə etiqadı var. Bu üç dənə məntiqlə bir-birindən ayrıdırlar. Buna bir qıssa tovzih verirəm, çox çətin işlədi. Mən də bunun üstündə biraz çox işləmişəm. Ərz edeyim, Ərəstunun məntiqi İn həmani, ədəm tənaquz, həsf vusta, ərəb edirlər, dörd, üçü də. Deyir, bu budur, bu midaddır. Midad oldu, qələm olanmaz. Qələm ilə midad arasında da bir şey deyir. Biz nə fəqət bu cür fikr edirik, tamam əşya və pədidələr də bu cür rəftar edirlər. Mən o cür ki, bəzi komünistlər ya dialektisiyanlar Ərəstunun məntiqini istəyirlər tərd eləyəli, o cür deyil. Vücudun moridində, hər zadın vücudunun moridində mən Ərəstunu fikir edirəm. Siz mənim əziz dostum əlasız, əla olduz, o birisi dostlarım deyilsiniz, olanla sizin arasında da bir şəxsi deyilsiniz. Elə əlağa ilə mən tərəfim. Siz də Ziya-i Sadat Əşrafı ilə tərəfsiniz. Düşdür. Ərəstun məntiqi budur. Hegelinki nə mənədir və harda düzdür? Bunları mən təhlil eləmişəm. O ictimai pədidələrdə, iqtisadda, ki, Marx kapitali bir nəfər oxusa, dialektik düşünməsə, kapitali yaxşı qananmaz. Hər ictimai pədidə nəcür olur? Hegel nə deyir? Hegel Ərəstunun qabağında deyir ki, həqiqət, mənim bu əlimin açılıb bağlama hərəkət. Hər yerdəki hərəkət var, dialektik mətrəhdir bir miqdar. Məxsusən ictimai və cəmiyyədə. İqtisadda, siyasətdə, ictimada, hamısı, kültürdə, hamısında. Deyir, həqiqət bir zatda, yəni əlin açılmasında və onun ziddində, yəni bağlanmasında tanma olmaz. Orada ki, inqibaz inbisata, inbisat inqibaza təbdil olur, mən gərə hərəkəti tozih verəm. Hegelin eyni cümləsidir ki, dedim ki, dialektikin vazeyidir. Marx da idealizm dialektiki, materializm dialektikə təbdil eləyibdir. Marx da Hegelin dalsızdan gedəndir. Özündən bir məntiq gətirməyibdir. O məntiqi Hegel gətirir. Üçüncü məntiq Russell-inkidir. O nə deyir? Elmi məntiq. O deyir ki, bu iki məntiqdə düz və qələt ilə mətrəh edirlər. Məsələni əvvəlcə mənası var ya mənası yoxdur da mətrəh eləyək. Əgər mənası oldu, onda düz qələti mətrəh olar. Misalı da riyazi vurur. Çünki Russell həm məntiq biləndir, fəlsəfə biləndir, həm riyazi biləndir. Deyir ki, 2 için 4 həm mənası var, həm düzdür. 2 için 5 ya 3 mənası var və qələtdir. Amma mən deyəndə 2 için istikan heç mənası yoxdur. Russell'in nəzərindən idealizm, dinlərin tamam başa, Allahları, qiyamətləri, madda hamısı mənasızdır əslə. Heç düz qələtə gəlməz ki, görəm düzü nədirdir, qələti nədirdir. Kökünə su bağlır. Türkçüdə deyərik. Və bu
İkiminci bəxşi fəlsəfə. Bəs fəlsəfə bir dünya görüşü idi. Bir məntiq idi ki, üç şaxiyə bölündü. Fəlsəfə də üç şaxiyə bölündü. İdealist, materialist və şəqqaq. Dünya görüşündə. Üçümüncüsü də mənədir. Üçümüncüsü əxlaqdır. Ki dinlər, Peyğəmbər özü də çünki çox huşlu adamıdır. Enni bu üstə leotammimə məkarimə ləxlaq. Deyir, mənim din peyğəmbər olmağım buna görədir ki, məkarim əxlağı təkmil edir. Peyğəmbər gəlib əxlaqdan danışar. Həlal həram ya nə mənə? Bunu elə, onu eləmə. Bunu ye, onu yemə. Onu iç, bunu içmə. Əxlaqdır da. Bozoktərin filosof ki, əxlaq moridində çıxıbdır Urupada kimdir? Nietzsche'dir. Nietzsche, bəli. Əxlağı üç yerə bölür. Cəmiyyətin hərəkətinə görə. Dünya sünnətdə əxlaq bir sən gərəh və sən nəcərəyə qeydər. Həlal və həram. Yaxçı və pisə. Bunu elə, onu eləmə. Onu ye, onu yemə. Onu iş, bunu işmə. To bayad və to nəbayad və qol niçə. Bəşəriyyət qərni 20 və qərni 21-də geçir nihilizm mərhələsinə. Niçə deyir. Puçi. Niyə cavab yoxdur. Hər kəs hər cür söhür elir. Hər cür söhür dini tozih elir. Puçi dünyasıdır. Dibi də gedir Puçiyə. Nietzsche deyir, mən əvvəlin Nistgeray Urupiyam, Puçiyə Urupiyam ki, indi Puçluğu özümün dalımda və özümün əyamın altında görürəm. Qərni 21-dən sonra bəşəriyyətin əqli onu aradan aparmasa, yetişəcəkdir. Hara? Bu mərhələn adı nə mənədir? Azadi əz niçə qoyub. Hər zatdan azad olmaq. Dindən azad olmaq. Keçmiş sünnətlərdən özün. Özün qırır. Hər zadı qırır tökür. Yerə. Nə məni oxşadıb? O mərhələyə əvvəli niçə nə məni oxşadıbdır? Din mərhələsin. Qundaqda uşaq. Ki hər zadı örgəşir. Təqlid edilir. Eynə. Dədə nənədən, sonra malladan, keşişdən, haxamdan, mubitdən. Dəviyə bir zadında yük çəkən dəviyə oxşadır bir yerdə də. Çininqov Zərtüştündə də. Ki, ağır yük çəkir. Nə mənə həml edir özündə? Sən gərək və sən nə gərək həml edir. Elə ki, heç kəs, heç filosof əxlağa bu cür tozih verənməyibdir. Nihilizmə orada o dəvə təbdil olur bir şeyrə. Şer nəyin dalısında da azadlığın. Hər zadı qırır. Hər zaddan azad olub, amma puçluqda yaşır. Deyir, bəşliyin, o uşağı mən iştiba elədim, xanımdan məmnunam tozih zadı. Deyir, üçüncü mərhələdə o şer təbdil olur bir taza doğulmuş uşağa, fərzəndi xisalı xişdən, öz əxlaqlarının, öz yaratdığı əxlaqların oğludur. Geçmiş sən gərək, sən nə gərəklər yox, hər zatdan nihilizmi də yaşayan insanda yox. Özü təyin elir, nə mənə yaxçıdır, niyə yaxçıdır, hara yaxçıdır, hara can yaxçıdır. Mən Azərbaycanlılara nə mənə yaxşıdır? Mən mənafiyin dalısından gedir. Modern insan. Bu aynı içənin əxlaq da tozihləridir. Bunu da geçdim. Dördümüncü şaxənə mənədir ki, Marks orada qərar tutubdur. Nizam-ı istimai mətlub istimai nizamdır. Quruluş, nə cür quruluş olsun bir cəmiyyədə ki
fəqr aradan geçsin, savadsızlıq aradan geçsin, anlamazlıq aradan geçsin. Özün satmaq aradan geçsin. Hamıya iş təzmin ola, hamıya təhsil təzmin ola, hamıya behdaş təzmin ola, hamıya məskən təzmin ola. Sosializm Marksınçıdır da. Görürsünüz, bu bir mətlub nizam-ı ictimainin dalısındadır. Bu əxlaq dalısında deyil. Bu məntiq yaratmır. Bu dünya görüşü özellerden alıp, Feuerbach'dan materializmi alıp, dialektiki de Hegel'den karıştırıp, materializm dialektik edip, öz zamanında. İndi bizim için hemen adı elmidir. Mən də suallarımı ki, aləm nədir vücuda gəlib, nə feylisuftan soruşaram, nə dinçilərdən soruşaram, nə dərvişlərdən soruşaram, nə üsturaşına, nə də adurcərlərdən. Heç birinlə. Fəqət elmidən soruşaram ki, bu kəhkəşanlar yer neçə milyard ildir vücuda gəlib, onu yerin üstündə, daşların üstündə mütalə edənlər bilərlər. Ayradan bilənməz. Dirilikdə mütalə edənlər bilərlər diriliklə fosillərdən anlarlar ki, nə vaxt bu yaranıbdı, vücuda gəlibdi. Budur, biz sözü gətirirəm o bir məsəl çiyini var ona, əzizlərə. Nə qədər qalır vaxtımızdan? Təqribən 15 dəqiqə. Bəli. O burada bəs bu cür olsa mən bir elmə görə bir tozih verim. Bəli. Elmin ittilası üç cürdür. Məsələn, fizikəlim də maddədən. Misdən, qızıldan, gümüşdən. Ya daşdan, topraqdan. Heç fərqi yox. Bir hissi və vücudi ittiladır. Hər zatdakı hissi və vücudi ittila olmasa, o elmə gəlməz. Mən mümkündür ki, məmulu gözlə görəməyəm, teleskopla görəm. Düzdür. Mikroskopla görəm. Atomi mikroskoplarla nəsə götürəm. Bəli, cəhət görə biləm, hiss eləyə biləm. Allahım adı hiss eləyə mərəm. Təsələ. Düşdü. Elmin baxışıda. Heç nəf yeləməz ha elm. Amma elmin məqulasına gələməz. İkimincisi, onun nəcürlüğüdür. Farsıda çəqunəci deyərlər. Nəcürlüq biz türkümüzdə gözəl. Zatdır. Yo, bu nədir? Mən görürəm bu midat düşdü. Çoxdan da bilirəm daş atanda da düşür. Newtondan bu yanadır ki, elm ilə tozih verə bilirəm ki, nə cür düşür. F müsavi M, M prim təqsim bər D'do düşür. Yəni bunun cirmi, zərb edər yerin cirmi, təqsim bər bu fasilə, zərb edər bu fasilə. O miqdar nirudur ki, yer buna varid elədi. Ayın hərəkəti. Bunu biləndən sonra mən təyyarə düzəldirəm, uça bilirəm, yerindən qalxa bilirəm. Bu cazibə yerə, qüvvəyi ki, yer varid eləyir, ona qələb eləyə bilirəm. Eləyə bilirəm. Nəcürlüğüm bildim, bu elmidir. Formül riyazi ilə də məmulən bəyan olar. Elm gəldi, gəldi, gəldi. Newtondan əlbəttə qabaqdan tapılmışdı. Çoxdan da biz elmi xüsufi Tales Melti 500 kuruş zamanında pişbirinə eləyib günün tutulmasını. Elə onun tayı tibb vücuda gəlmişdi. Təcrübənin üstündə tibb vücuda gəlib da. Sumerdə xəx oturardılar qapıda, naxoşlar. Hər kəsən, hər nə mənə
soruşar da halın öze elemişti diyor. Onlardan yığıldılar. Sümer'de tip yarandı. Evvelin tip. Zalibdir ki zadu ve üstüre tipi de Sümer'de yoktu. Çok meraklıdır. Bunu da kim yazıbdı? Laf böyük Sümer şinas bir Amerikalı Samuel Noah Kramer. History began from Sumer. Orada tipi Sumer'e bakın. Elə bu ibarəti orada görəcəksiniz. Tarix Sumer'dan başlanır. Histoire commence Sumer Fransa'da. Farsı'da bir dəqiq tərcümə eləyibdi bir nəfər. Elvah Sumeri adında. Bir daha naqiz tərcümə olubdi. 2000-ci çapından tərcümə eləyib. 3-cü çapında Samuel Noah Kramer 149 səhifə izafə eləyibdi. Hay. O mən müqayisə eləmişəm İngilisisi ilə. Bəli, farsısın. Gəldi, yetişdi. Niyə 20-ci əsri əsri elmi qoyublar? 19-cu əsri əsri fəlsəfə. Çün 20-ci əsrdə Max Planck 1900-də çıxdı. Düz 20-ci əsrin var. Kuantum teorisini verdi. İ müsaviyi HV. Yəni enerji müsaviyi. Ədədi Planck. Zərb olur. O enerjinin təvatürünə. Yəni hərarətdə çox yavaşdır. Məmulu nurda biraz çox yuxarı. Mavera bənəfşidə lap yuxarı, aşağıya ikisi də ki, mənim sümüklərimdən keçmir, ətimdən keçir, çox şədid, aşağıya keyhanda lap şədid. Buradan ki, tanınmışıq. Bunların hamısını birləşdirdi. Einstein, Max Planck'ın teorisini nuri mər'iyə təmin verdi. Elektromiqnatisə. Və cayizəyi Nobel verdilər ona. Nisbiyyətə verməyiblər. Nəzəriyyə Planck'ın təmimindən fotoelektrikdə cayizəyi Nobel aparıb Einstein. Həqiqən. 1926-da bir 24 yaşında nabığa 1924-də bunu tapdı. 2 ildə üstündə işlədi. 1926-da Berlin'in Akademisində bunu ira elədi. Mekanik kuantik. Ədəm qətiyyət. Deyir, mən məmulu diriliqda, yaşayışda. Bunu da mən tozuyumdur. Qətiyyət deyəm. Niyə? Mən hardadı və sürəti nəyinlə gedir, bir-birinlə bərabər təyin eləyə bilirəm. Deyə bilirəm, piyada buradan yola düşsəm, bir saat sonra hardayam. Maşınla gəssəm hardiyəm. Təyyarə ilə gəssəm hardiyəm. Qətarla gəssəm hardiyəm. Atla gəssəm hardiyəm. Amma sürət nura yaxınlaşanda çün hasil zərbi hardadı və nə sürətlə gedir müsavi ədədi Planckdır. Ədədi Planck tapılmasaydı bu tapılmayacaqdı. Evet. Ona görə mekanik kuantik deyib Leyla. Mekaniki Newtonunun qabağında. Bu hardadır? Mən istəyəm biləm hardadır. Bilməyəcəm nə sürətlə gedir. İstəyəm təyin eləyəm nə sürətlə gedir. Əslən bilənmərəm hardadır. Mən bir ədəmi qətiyyətdə qərar tutmuşam vəz ilə sürətini təyin eləmək. Eyni bu natay nurdadır. İstəyəm zərreyi xislətini biləm. Mövcusunu biləm, mərəm mövcusunu biləm, zərreysini biləm. Geçmiş ol. Bu böyük elmin təhəvvülüdür. Ondan sonra da yetişmişik əsr informatika ki, İttilaat-ı bəşər 10 il əvəzinə 5 il mümkündür hər 2-3 ildə bir 2 bərabər olur. Bu da bizim zadımızdır. Biz elm əsrində yaşırıq. Bu sözümü bir çiğni məsəl ilə və Immanuel Kant'ın sözü ilə qutarırıq. Bəli, buyur. Məsəl çiğni budur ki,
Deyir, bu balıq ki mənə verdin, məni bir dəfə doyurdun, çox məmnunam səndən. Amma əgər balıq tutmağa mənə öyrətsən, məni həmişə doyurmursan. Onu mənə öyrət. İmmanuel Kant nə deyir? Mənim sözüm elə İmmanuel Kant Pişçesvət ünvanda deyib. Deyir, fəlsəfə qanmağı insana öyrətməkdir. Qanacağı və qanmağı. Yox qanacaqları insana öyrətmək. Qanacaqlar tarix fəlsəfə olar. Mən biləm, Ərəstu nə deyir, Hegel nə deyir, Marx nə deyir, Nietzsche nə deyir. Olaca öyrəşəm ki, gedəm qabağa. Amma mən gərək qanmağı özüm öyrəşəm, nəqd eləm, fikirləri alam, nəqd eləyəm. Nəyin ki, alam, təqlid eləyəm. Orada mən elə müqəllidlikdən çıxmamışam eşiyə. Mənim bu ərzilərimlə də hamısına qanmağı, öyrəşməyi öyrəşək. Özümüz fikir eləyək. Vəl o naqiz. İştibah elərik, təhsil elərik, düzələr. İnsan caizül xətadır. Həman ki, Quranda da işarə elədir. İnsan caizül xətadır. Amma haqqı yoxdur o xətanı ki, büləndən sonra onu tikrar eləyək. Onda təbəhkar olan Nietzsche, Bertolt Brecht demişdi. O ki, həqiqəti məlum həqiqət də bilmir, əhməqdir. O ki, bülür, onu inkar elir, təbəhkardır. O ki, insanların azadlığını öz ana dilində təhsil eləməni istir inkar eləyə, təbəhkarlığa yaxınlaşar. Çox təşəkkür edirəm. Çox sağ olun, Aytüşdür. Təşəkkür, mən sizdən təşəkkür edirəm ki, gözəl danışıqlarınız üçün bizim proqramımız burada başa çatır. Hamımızı Allaha tapşırırıq, Aytüşdür. Səndən də təşəkkür edirəm. Çox sağ olun ki, bizi izlədiniz. Allah amanında, gələn görüşlərə qədər. Sağ olun, şad yaşayın.